أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد. السلام عليكم ورحمة الله وبركاته. اللهم دصلر درس درسنا. İkinci dərsimiz yenə də alemlərin Rabbi Allahın dostlarının sifətləri barəsində olacaqdır ki, biz keçən dərsimizdə iki sifəti burada qeyd etdik. Onlardan biri Allah qorxusu və ikincisi Allah və Rəsuluna itaat etmə sifətləri idi ki, bunlar Allahın dostu olduğunu bu göstərir. Və bunlardan üçüncüsü, yəni Allahın dostu olduğunu göstərəcək üçüncü sifət biri ilə dostluq edəndə Allah üçün dostluq etmək, birindən ayrıləndə ona qəzəblənəndə Allah üçün qəzəblənmək. Bu Çox çətin sifətlərdəndir, dəyərli müsəlmanlar. Təsəffül et, sən birini sevirsən. Amma onun sevməyinin əsl səbəbi o Allahın dostudur, buna görə sevirsən. Onu sevirsən ki, o səni Allaha sevdirir. Səni Allah ilə tanış edir. Sən xata edəndə səni ayıldır. Nə edirsən? Niyə bu gün namazı durmursan? Necə sən namazı tərk edərsən? Və ya hətta ki bu addımları atmı, bu şeylərə yaxın durma, bu sözləri danışma, günahdır. Quranda aya vardır. Allahun Resulü belə buyurmuşdur. Bu əmələ görək bir əzabı vardır. Bax, səni ancaq Allah elə oyadır. Xəbərdar edir. Bax, sən də onunla bax buna görə dostsan. Başqa səbəbi yoxdur. Nə varı dövləti, nə gözəlliyi, nə gücü, heç bir şey deyil səbəb. Səbəb o Allahın dostudur deyə onunla dostluq edirsən. Bax, bunu bacaran adam nə gözəl adamdır. Bu söz dildə asandır. Hə Allahın dostu ilə dostluq etməyə nə var? Xeyr, xeyr, gərçəkdə bu çətindir. Bilirsiniz niyə? Çünki Allahın dostu sən günah edəndə sənə gülməyəcək, səni alqışlamayacaq. Amma şeytanın dostları sən yanlış iş görəndə səni dəstəkləyəcək, səni müdafiə edəcək. Misal üçün qızlarımızdandır açıq-saçıq geyinməyə çalışır. Onun şeytan rəfiqələri ona bu sənə necə yaraşır? Bunda nə gözəl görünürsən deyir. Hələ bunca ki, onlar şeytan gözü ilə ona baxırlar. Allah'a qarşı onu qəzəbləndirirlər. Və ya hətta ki, e, sən ailə münasibətlərində, dostlarınla olan münasibətlərində yanlış addım atanda onlar səni dəstəkləyir, deyir bax sən hünärlisən, gərək sənin kimi olaq. Gör necə də e, cömertsən, mərdsən ürəylisən, bax görürsən, görə belə olasan filan səni dəstəkləyir, sənə günərvi e, artırır və beləliklə də sənin həyatını məhv edir. Və olursan Allahın düşməni. Bax bu dostların adətən insana şirin gəlir bu cür dostlar. Çünki o səni tərifleyir. O sənə qolqanat verir yanlış işində. Amma Allahın dostu isə Sənin bu addımın da səni uyaracaq. Səni xəbərdar edəcək ki, nə edirsənsən, sən həyatını məhv edirsən. Sən Allah ilə münasibətləri pozursan. Bu nə dikbaşlıqdır? Elə söz danışmazlar. Hər sözü danışmazlar. İnsan özündən böylə ədəbli olar. Və yaxud da ki, bu necə imdicəmsən? Sənə yarışar mı Allahın sənə verdiyi bədəni və insanlara göstərəsən? Və yaxud da ki, oğlan oğlan oğlanlardır. Məsələn, siqaret çəkir. Sənə yarışarmı bu? Haram bir şeyə pul xərcləyirsən, canını da məhv edirsən, başqalarına da pis nümunə olursan. Və digər haramlar. Deməli, yaxşı dost səni bundan çəkindirir. İnsanın da xarakterində heələ şey var. Onu bir şeydən çəkindirirsənsə, o Artıq özünü səndən ağıllı hesab edərək və sən kimsən kimi öz işinlə məşğul ol. Mən sərbəst adamam, özüm bilərəm. Hələ bəzi cahillər var deyir, mənim atam mənə söz deyə bilmir. Sən kimsən? Baxa, gör gör ki bu qəhrəmandır, atası bu nə söz deyə bilmirsə, bir oğula ata söz deyə bilmirsə, gör o oğul nə qədər xeyirsiz dəyərsiz övladdır ki atası həya edir ona söz deyə bilmir. O qədər yəni dikbaş, o qədər qarşı çıxan birisidir. Bu Bir yaxşı xüsusətdirmi? Xeyr. Deməli ona görə də Allahın dostu ilə dostluq etmək asan deyil. Çətindir, çünki insanın nəfsinə ağır gəlir. Bəli, ona görə də kim Allaha görə dostluq edirsə, Allah o adamı sevir. Allahın dostudur o. Çünki sənin də onunla dostluğun göstərir ki, səndə Allah sevgisi, səndə də Allah sevgisi çoxdur ki, buna səbir edirsən və bunun daha yaxşı olduğunu bilirsən. Allah Subhanahu Taala Mücadilə surəsi 22-ci ayədə belə buyurmuşdur. La təcidū qawman yu'minūna billāhi wal-yawmil-ākhir yuwaddūna man ḥaddallāha wa rasūlahu Və ləw kanu abaa'uhum aw abnaa'uhum aw ikhwanuhum aw əşirətuhum Sən heç vaxt Allah'a və axirət gününə iman edənləri Allahın düşməni ilə dostluq etdiyini görməzsən Kim Allahın düşmənidirsə heç vaxt Allahın dostu onunla dostluq etməz əgər onun atası, övladı, qardaşı və xalqından olsa belə, tayfasından olsa belə, yəni o mənim atamdır, e, mən onu sevirəm, o mənim qardaşımdır, mən onu sevirəm e, kimi sözü deməz. Çünki niyə? Əgər o Allahın düşmənidirsə, o ondan uzaq duracaq. Uzaq duracaq bu məş değildir atası Allahın düşmənidir bu ona qarşı düşmənçilik eləyəcək amma sevməyəcəksən sevməyəcəksən övladın olsa belə necə ki nuh ali hessalam övladının xilas olmasını istəyəndə Allah subhan təala ona onu ondan uzaq tutdu dedi nuh o sənin övladın deyil sənin övladın sənin rəbbinin dinində olan sənin gətirdiyin dində yaşayanlardır Bəli, deməli biz Allah üçün, Allahın dostları ilə dostluq edir və Allahın düşmənlərini sevməliyik. Bəzi insanlar bunu da düz başa düşmür. Düzdür, bu dərsdə onun yeri deyil, çünki o mövzu ciddi mövzudur. Yəni bəziləri belə başa düşür ki, bir insan Allahın dinində deyilsə, hökmən görə onunla döyüşəsən. Döyüşməkdən söhbət getmir. Onu öldürməkdən söhbət getmir. Onu təqiq etməkdən söhbət getmir. Sevmə Allahın düşmanını sevmə. Sevməmək nədir? Sevgi harda olur? Sevgi başda olur. İçəridə, görünməyən yerdə. Allah sevgisi qalbədədir, digər sevgilərimiz beynimizdədədir. Deməli görünməyən yerdədir. Yəni görünməyən yerdəki var. Yəni o ona sevgi deyirlər. Sevgi nədir? Onun üçün darıxırsan. Onun sözlərini xatırlayanda üzündə təbəssüm yaranır. Sevinirsən. Bax bu sevgi əlamətidir. Nifrət əlaməti birisi yadına düşəndə üzün qəzəblənir və nifrətin çoxalır. Bu düşmənçilik əlamətidir. Yəni Allahın dostları ilə dostluq et, Allahın düşmənindən uzaq dur sənə deyilir. Daha onunla gedib döyüşəcəksən, mübarizə aparacaqsan. Nə bilim biri Allahın dostu deyil, bir şey satırsa ondan almayacaqsan, qədər deyil. Yəni bu bu işləri görə bilərsən. Söhbət gedir, qəlbin ona bağlı olmasın. Bəli, dəyərli müsəlmanlar, Allahın dostlarının sifətlinin birinə biri də budur ki, hələ bu da bu mövzunun içindədir. Ayrı mövzu deyil. Zahidlik. Yəni çox da dünyaya bağlı olmamaq. Çox da dünya üçün mübarizə aparmamaq. Yəni həyatını dünyaya həsr etmə. Həyatını axirətə həsr et. Dünya üçün müəyyən qədər məşğul olub. İnsan vardır uzun müddət dir evlər tikməklə məşğuldu. Özü üçün ha. Və yaxud da ki maşınları ilə başı qarışıqdır, biznesi ilə başı qarışıqdır. O qədər bunlarla başı qarışıqdır ki, o bir də ayılır ki, Allahım, ömrümün böyük hissəsi getdi. Mən Allah üçün heç bir iş görmədim. Allah'ın Resulü sallallahu aleyhi ve sellem İmam Müslim'in sahih senediyle rivayet ettiği bir hadiste ki hadis Enes bin Malik radıyallahu anhu'dan rivayet olunur. Orada Allah'ın Resulü buyurur ki: "Yahramu İbn Adem ve teşbu minhu isnatan. El-hirs alal-mali vel-hirs alal-umr." Adem oğlu Yaşı artdıqca iki şey onunla bərabər artır. İki şey də onunla bərabər böyüyür. Var dövlətə hərislik, yaşamğa hərislik. Bəli, bax bu iki cütlük insanı axirətdən, cənnətdən, Allahdan ayıracaq çox mühüm xarakterdir. Daha doğrusu mühim bir problemdir insan həyatında. Var dövlət sevgisi, bir də yaşamaq sevgisi. Bunların heç biri haram deyil ha. Bu ödəmək deyil, bu lazım deyil. Bu nə gözəl nemətdir var dövlət. Nə gözəl şeydir ömür. Dəyərini bilənlərin xoş halını. Söhbət ondan gedir ki, başını çox qarışdırma buna. Var dövlət elə bir şeydir ki, Əgər Allah sənin üçün ayırıbsa, sən əlinə nəyə atsan o sənə gələcək. Sən yerdən daş topsan o daş qiymətli olacaq. Çünki Allah sənin üçün yazıb. Çox vaxtı bəzi insanlar var ha. Düzdür, dövrümüzdə rüşvətlə, narkotikayla sürətlə artanlar var. Bu heç. Yəni bəzən halal işdə bəzi insanlar varı sürətlə artır. Hətta insanlar inanmırlar buna. Bu nə ilə məşğuldur belə? Bu var dövləti əldə edir. Bu Allahın bərəkətidir. Allah Subhanahu taala birinə onu verdisə, o özü surəti ilə artırır. Çox da başına onunla qarışdırma. Çünki dünyanın bir qanunu var. Sən dünyadan qaçanda dünya dalınca qaçır. Sən dünyaya tərəf qaçanda dünya səndən qaçır. Bu belədir, dəyərli insanlar. Sən bunu bir yaşayanlardan soruş. Bu belədir. Kim daha çaba göstərir ki, yaxşı yaşasın, alandıra bilmir. Çabalayır illərlə. Kim ki uzaq durur, dayanmaq istəyir, dünya adalıyca qaçır. O təklif edir, bu iş təklif edir, bu yol göstərir. Baxın, bu dünyanın sistemi belədir. Bu işdə imtihan vardır. Ona görə biz imtihan olunan yerlərimizdən biri də dünya sevgisidir yaşamaq sevgisidir. İnsan vardır yaşasın deyə, yaşasın deyə xəstədir, müalicə etmək üçün yanlış işlər görür ki, mən hökmən bu müalicəni etməliyəm, mən yaşamalıyam, sağlam olmalıyam. Haram işlərlə məşğul olur. Haram iş görür. Sən bilginən ki, haramla uzun ömür sürməyə dəyməz. Əgər o ömür yaşamaq Allahın sevmədiyi bir iş ilə olacaqsa, ölüm nə gözəldir. Sən dostuna sağla dostuna, dostunun istədiyi şəkildə qoşul, laf gənc qoşul, nə gözəldir. Məgər gənc ölüm dəhşətdir ki, gənc ölüm onun yaşayanları üçün bir dəhşətdir. Ölənün özü üçün deyil. Çünki o 1000 ildə ölmüş olsa, hey insanların xatirəsində gənc qalır. Necə ki, tarixin tarixdə min illər bundan qabaq ölmüş gəncləri bu günləri də xatırlayanlar onu gənc, cavan kimi xatırlayır. Yəni bu bunun pis pis nəyi pisdir ki? Və Rəbbinin də huzurunda qalxanda Rəbbim mənə dünyada gənc ömür verildi. Yəni buna görə də ona nələr-nələr gözəş dolunacaqdır. Yəni əslində haram elə uzun yaşamaqdanza halal qısa ömür nə gözəldir. Bəli. Allahın dostlarının sifətindən biri də ibadətdə həddi aşmamaq. İbadətdə həddi aşmamaq. Yəni sən e, sənə dünyada evlənmək, istirahət etmək, dostlarınla münasibət qurmaq təqdir edilmişdi. Bunlar şərt idi yaşamaq üçün. Yaşamaq üçün sənin ailən olmalıdır. Tənha quş yuva qurmaz, qartal belə olsa. Böylərlə məsə necə gözəl demişdir. Yəni sənin ailə normalıdır. Sən həyatda özünə yuva qura biləsən. Deməli, bunun üçün çaba göstərmək lazımdır. Və istirahət etmək lazımdır, növbəti günü yaxşı yaşamaq üçün. Bəzi həddi aşanlar bu ən çox sufi cəmaatında görünür. Güya ki, bu Allahın dostudur deyə Hər gün oruç tutur. Gecə gündüz namazla məşğuldur. Oturub əlinə 1000 ədəd sayı olan təsbihi tutub əlinə hey zikr edir, hey zikr edir. İşləmirsənmi? deyir, xeyr, Allah dolandıracaq. Evlənmirsənmi? deyir, xeyr, evlilik başımızı qatır. Biz evlənməyəcəyik. Ticarət etmirsənmi? deyir, xeyr, mənə ticarət lazım deyil. Ticarətin bir tərəfi haramdır. Həlawinçi Allahın Resulü sallallahu alayhi və sallam belə insanları yanından qovmuşdu. Allahın Resulü sallallahu alayhi və sallam İmam Buxarın Ənes bin Malikdən rəvayət etdiyi hədisdə belə adamlara bu cavabı vermişdi. Amma vallahi inni la'xşakukum lillahi və atqaqukum lehu. Lakin asumu və iftiru və əsəlli və arqudu və atəzəvəcün nəsə fə men rəğəbə an sunnəti fələyəsə minni <coughs> Allahı and olsun mən sizin Allahdan ən çox qorxanınızam yəni sizin heç biriniz menigada Allahdan qorxmazsınız laçin bütün buna baxmayaraq Mən oruc da tuturam, iftar da edirəm. Yəni təkzə Ramazan ayında deyil. Bəzi günlər vardır ki, biz dərslərdə bəzən zaman-zaman ona toxunuruq. Bəzi günlər vardır. Bəli, mən oruc da tuturam, iftar da edirəm. Yəni həmişə oruc tutmaq nə deməkdir? Yəni ailəsindən uzaq duracaq və yaxud da ki, dünyanın bəzi zülqününü ala bilməyəcək. Axı insanın bədəninin gücə də ehtiyacı vardır. Helo oruç, helo oruç, onu murçu. Yəni oruc da tut, iftar da ey. Bir gün tut, bir gün ye. 2 gün ye, 1 gün tut. Bax beləcə. Yəni oruc da tut, yemək də ye. Və sonra deyir. Və mən günün bir hissəsini istirahət edir, bir hissəsini iş görürəm. Yəni mən gecə gündüz namaz qılacağıyam bir anlayışı yoxdur. Namazın namaz vaxtı vardır. Fərz namazları və nafilə namazları və gəzməyin də vaxtı vardır, istirahət etməyin də vaxtı vardır, qohum əqrəba münasibətini saxlamağın da vaxtı vardır. Bütün bunlar insanın istirahətini göstərir. Deməli, istirahət etmək və ibadət etmək yerində olmalıdır, həddini aşmamalıdır. Və sonra deyir: "Və mən evlənirəm, subay deyiləm. Evlənirəm." və deyir bu mənim yolumdur kim mənim qoyduğum yoldan çıxarsa o bizdən deyil yəni bizim cəmaatımızdan deyil o başqa bir firqənin adamıdır necə ki xristianlarda belə var evlənmir niyə mən rahibəm niyə evlənmirsən və yaxud da ki rahibə qadındır evlənmir niyə çünki o deyir ki Məryəm anamız ərə getməyib kişiləri də deyir. İsa evlənməyib. Biz də evlənməyəcük. Ey zəhil. İsa aleyhissalamın fürsəti olmayıb evlənməyə. Ona qız verdilər ki, evlənmədi? Ona qız vermədilər. Ona böhdən atırdılar. Onu gənc vaxtı döyüb öldürdü. Öl, daha doğrusu da ölümünə zəhd etdilər. Rəbbimiz də onu çəkdi yanına. Yəni onun macalı olmayıb, evlənməyib. Hansı peyğəmbərdir evlənməyib? Hamısı evlənib. Və yaxud da belə deyək. Sən İsa aleyhissalamın imanındasan ki, sən evlənmirəm deyirsən, zina edirsən də. Ey rahib, ey pop, ey keşiş, evlənmirsiniz, zina edirsiniz. Hələ üstəlik Allah sizə görə Allahın evində zina edirsiniz rahibələridir, rahiblərdir. Deməli, evlənməyən adam elə düşünürsə ki, qadın bizim başımızı qarışdırır və ya da qadın düşünür ki, evlənəcəyim, uşaq, ailə bunlarla məşğul ol, bunlar məni Allahdan uzaqlaşdıracaq. O cahillikdir. Sənin övlad bəyəlməyə, böyəlmə, bəyatməyənin mükafatı bilirsən nə qədərdir? Sənin o övladın sənin üçün şəfaətçi ola bilər Rəbbimin yanında. Sən bilirsən, həyat yoldaşına itaat etmən Sənin sünnə deməkdir. Allahın Resulü sallallahu alayhi və sallam buyurur ki, insana səcdə etmək qadağandır başqa insanın huzurunda. Əgər bu icazəli olsaydı, mən qadınlara deyərdim ki, ərlərinizə elə xidmət edin ki, hətta onun qabağında səcdə edin. Yəni bu qədər sən ərinə xidmət etsən, Allahın sevimlisinə dönürsən. Deməli ibadətdə həddi aşmamazlar. Məsəl üçün, yəni bir qadın düşünə bilməz ki, mən e, oruç tuturam, e, ailəsinin ailəsini buna görə sıxıntıya salır. Bax bu icazəli deyil. Fərz orucu heç, vacib oruc, Ramazan orucudur, onun qəzasıdır, o heç. Nafilə oruclarında hətta ailə arasında münasibət bildirməlidilər bir-birinə ki, mən bu gün oruç tutmaq istəyirəm kimi məlumat verilməlidir. Bəlkə həmin gün o səninlə e, gəzməyə çıxmaq istəyir. Bəlkə onun həmin gün üçün başqa planı var. Yəni münasibətlərinizi oruç tuturam deyə çorlamayın. Görürrəbbin nə qədər buna önəm verir ki, sənin öz ailəndə münasibətin yaxşı olsun deyə mənim üçün oruç tutub da bunu çorlama deyir. Yəni Bu iş bu qədər əhəmiylidir. E, İbadətdə həddi aşmamaq. İbadətin yeri qaydası vardır. Gece namazı vardır. Gecənin bir hissəsini durub qılarlar. Bütün gecəni namaz qılmazlar. Gecənə yatarlar çünki səhər sənə o bədən lazımdır. O beyindəki itmiş proteinləri sən yatmaqla əldə etməlisən. Etməsən baş ağrılar və gələcəkdə sinir xəstəlikləri və ondan sonra heç bir ibadəti etməyəcəksən. Bir müddet gözəl ibadet ettiğin, ondan sonra bir ömür ibadeti terk etmeli olacaksan. Ona göre de etme. Her şeyin gaydesi vardır. Böyle değerli Müslümanlar. bura de buraya kadar. Nöbeti dersimizi herhalde üçüncü derste bunu tamamlayarıq. Ve selamun aleykum ve və rahmetullahi ve və